Xaçmaz rayon polis şöbəsi əməkdaşları tərəfindən keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində rayon ərazisində yerləşən iki fərdi yaşayış evindən və bir oyun zalından iki ədəd televizor, iki ədəd rəqəmsal oyun avadanlığı, bir ədəd mobil telefon, qızıl zinət əşyaları və bir ədəd notebook oğurlamaqda şübhəli bilinən rayon sakini Namiq Əliyev saxlanılıb. Dindirmə zamanı həmin şəxs evlərə və oyun zalına qanunsuz daxil olaraq oradan zərər çəkmişlərə məxsus əşya və avadanlıqları oğurladığını etiraf edib. Namiq Əliyevin ətrafında aparılan əməliyyat tədbirləri nəticəsində onun rayon ərazisində törətdiyi daha 6 oğurluq faktının üstü açılıb. Əvvəllər idmanla məşğul olmuşam, boksla professional. Sonradan içki düşkünü olmuşam. Yəni, yolum azdım. Başladım oğurluqlar eləməyə. 2-3 dənə evə girmişəm. Oradan xırdaxılı şey, yəni televizor aparmışam. 2 dənə televizor. Sonra başqa bir evdən notebook aparmışam. Telefon aparmışam. Sonra da belə bezat xırda para oğurluq var yəni. Xırda para. Saxlanılan şəxs qanunsuz olaraq əldə etdiyi qənimətlərin bir qismini dəyərindən xeyli ucuz qiymətə satdığını, əldə etdiyi pulları xərclədiyini bildirib. Polis əməkdaşları tərəfindən əşya və avadanlıqların əksəriyyəti isə maddi sübut kimi götürülüb. Hazırda saxlanılan şəxs barəsində Xaçmaz rayon polis şöbəsində cinayət işi açılıb, araşdırmalar aparılır.